Salam dəyərli izləyicilər, dəyərli şəhid ailələri, dəyərli qazilərimiz. Bugün sizə Qaradağ rayon Sahil qəsəbəsi şəhidi Mirzəliyev Kamal Əjdər oğlunun dəfin videolarının və şəhidimizi necə qarşıladığımızı göstərən video görüntülər təqdim edəcəm və yaxın zamanlarda şəhidimiz haqqında daha ətraflı məlumat toplayıb sizinlə paylaşacağım. Qəhrəman vətən oğlu, yolun haqdı, andın doğru. Canını etmişsən sipər, nəfəsin bitənə qədər, vətənə layıqsən əskər. Canını etmişsən sipər, nəfəsin bitənə qədər, vətənə layıqsən əskər. İsti ocağın indi olubdu xəngər. Allah bəxş edibdi sənə böyük hünər. Açılacaq bizim günəşli bir səhər. Ordumuz çap bacaq bitlək böyük səhər. İsti ocağın indi olubdu səngər. Əskər. Allah bəxş edibdi sənə böyük hünər. Əskər. Açılacaq bir gün günəşli bir səhər. Ordumuz çalacaq mütləq böyük zəfər. Qələbədir amalımız, kömək olsun Allahımız. Ruslan əmirik, yürürüzlər! Şansın bayrağımız, zəhmətin gitməsin. Şahin sən bizim, yürürüzlər! Sən əsker. Hey, Ruslan əmirik, yürürüzlər! Zəhmətin gitməsin hələ, vətənə. Qəhrəman bizimdir, bizim olacaq. Qəhrəman bizimdir, bizim olacaq. Allah qədibdir sənə böyük hünər. Şəhidlər ölməz, vətən ölməz. Açılacaq bir gün günəşli. Şəhidlər ölməz, vətən ölməz. Ordumuz çalacaq. Vay, vay, Hüseyin var. Vay, vay, Hüseyin var. Mütləq. Vay, vay, Hüseyin var! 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 Ömrəyə, Hüseyin!
Oh,
Thank you.